Salam, efirdə xəbərlərdir. Azərbaycan inkişaf edir və günü-gündən gözəlləşir. Amma bunun fonunda nədənsə bu ölkənin həkimləri Azərbaycanda onlar üçün yaşam səviyyəsinin aşağı olması səbəbindən Avropaya üz tuturlar. Belə də Azərbaycanda həkim çatışmamazlıqları baş verir. Azərbaycanın baş bilənləri, yəni Milli Məclisdə oturanlar bunun qarşısını almaq üçün onların maaşlarını qaldırmaq əvəzinə onların pensiya yaşlarının yuxarı qaldırılmasında problemin həlli yolunu görürlər. Tibb işçilərinin yaş həddinin 65-dən 70 yaşa qaldırılması məsələsi ilə bağlı hamımıza müraciət edirlər. Azərbaycan Yerli Mediası xəbər verir ki, bunu Milli Məclisin Səhiyyə Komitəsinin sədri Əhliman Əmraslanov parlamentdə keçirilən iclasda qeyd edib. Vaxtilə Milli Məclisdə yaş həddinin 65 olmasını hamımız qəbul etmişik. Səhiyyə Nazirliyindən də xahişimiz bundan ibarətdir ki, yaş həddi götürülsün. Bu bölgələrdə həkim çatışmazlığının aradan qaldırılmasına kömək edəcək, deyə komitə sədri vurğulayıb. Sizinlə mən Şahin Seydov, Azərbaycan Yəhudi Mediası. Unutmayın ki, xəbərdar olmaq sizin hüququnuzdur.